Abşeron rayon icra hakimiyyətinin təşəbbüsü ilə kənd və qəsəbələrdə ardıcıl olaraq iməşliklər təşkil olunur. Bu dəfəki təmizlik abadlıq işləri Masazır qəsəbəsində həyata keçirilib. Yol kənarları zibil tullantılardan təmizlənib, ağaclar rənglənib, yollar abad vəziyyətə gətirilib. Həmişə təmiz və abad olan Masazır qəsəbəsi bu gün də eyni minvalla işlərini davam etdirir. Son zamanlar aparılan abadlıq, quruculuq işləri ondan xəbər verir ki, bu qəsəbədə sakinlərin rahatlığı üçün hər cür şərait yaradılıb. Əgər bir kənddə, qəsəbədə hər kəs bərabər çalışarsa, orada həmişə uğurdan danışmaq olar. Sakinlərin rahatlığı, təmiz havası olan bir qəsəbədə yaşamaları üçün bu işdə əməyi keçən hər kəs çox həvəslə çalışır. Bugünkü tədbirlərin, iməcliklərin keçirilməsi hər kəs tərəfindən alqışla qarşılanır. Çünki mədəniyyət yollardan başlayır. Yollarımız, yol kənarlarımız təmiz olarsa, inkişafımız da bir o qədər ürəkaçan olur.